Evet, başka soru? Buyurun. Babamın nereleri köy çekiliği günü kabiliyatı zat oldu bugün. Sizin babanız sizi seçim köylerine beraber seçmiş gibi olur. Oğlum oğlum çok sağ olun. Hürmetli alimimize minnettarım. Çok güzel bir sual verdim. Benim babamın elim benim öz gördüğüm vakti bir 40 nevesi var idi. Özü de 90 yaşa geldi. Derdiler ki Şamil kişi hansı nevanı çok istiyorsan derdi Zelim Han'ı. Derdiler o şairdi, şöhretimi de gördü. Yani o vaktar gördü. Dedi ona göre dedi yok. Üç şerte göre onu çok seviyorum. Yeğende doymur. İşleyende yorulmur. Danışanda mızıldamır. Ona göre onu çok seviyorum. Der ki yani hürmetli kardeşimin fikrine kuvvet deyirəm. Qurumuş çay öz keçmişinə minnətdarlıq eləyə bilməz. Əgər ləngərlənə-ləngərlənə özünü dağa daşa çırpa-çırpa, qayaların ciyərini sökə-sökə, palıdın gökünü tərpədə-tərpədə dağ çay gəlirsə, bil ki o qar suyu deyil, onun suyu dağın altından gəlir. Amma elə görürsən bir sıska su gəlir, yayın günü gələndə nəfəsi kəsilir, onun dəxli yoxdur. Gərək şairlik də belədir. Kökdən, torpağın altından, yerin yedi katından, mən yerin altından çıxdım, mən yerin üstdən gəldim, bir üzü göyə bağlı ilahi səsdən gəldim, ruhum halal mayadan, mayam nurdan, ziyadan, dağdan, daşdan, qayadan, dəmirdən, misdən gəldim, haray sazı, ün sazı, ömür sazı, gün sazı, sinəmdə türkün sazı, dilimdə dastan gəldim, mənəm haqqın aşığı, söz haqqın yaraşığı, eşqim Allah işığı, haqq adlı dostdan gəldim, bulutlardan üzüldüm, çiçəklərə düzüldüm, Füzulidən süzüldüm, axdım Yunusdan gəldim, yola döndüm, keçildim, suya döndüm, içildim, gülə döndüm, açıldım, oldum Gülüstan gəldim. Bugün sizin qarşınızda şeir oxuyan təkcə Zəlimxan deyil, Zəlimxanın dilinlə, Zəlimxanın nəfəsinlə bütün babalar oxuyur, bütün nəvələr oxuyur. Bizim duygu yarpaqlarından dedi, şairə ilhamdan maya gərəkdi, anası çocuğa daya gərəkdi, şairəm söylür yerindən duran adamın üzündə haya gərəkdi, ondan yuxarıda daha gözəl bir bənd var. Dünən bir şairin keçdim yanından, ildə bir söz çıxmaz xəsit canından, eşqə ehtirası olmayan yetər, çıxsın bir dəfəli söz meydanından. Buyurun, xaş edin. Buyurun, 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 xaş edin. Köroğlu'nu vurmuşsunuz. Bilirsiniz ki bu paşalar Köroğlu'ndan yaka kurtarmak için Mikel Hamza'dan istifade edilir. Demeli Padişah Bey'in güzel bir kızı var demiş. Kim gelip Köroğlu'nu bir aktarı mene getirse o güzel kızı ona verecek. Keçel Hamza gelir yolun garında bir yerde Köroğlu'nun marşrutunu bilir. Yolun garında yıkılır. Köroğlu gelip keçende başlayıp kıvrılmaya. Kıvrılmaya kıvrılmaya Köroğlu da çok büyük insanperver olur hem de mert adamlar ile değil. Gelip atı sallayıp düşünür ki oğlum ne olur sana? Hey bes bir heftlerde az burada bulmuşam terperebilirler. Kurcununa yemeği götürür, bunu yemleyir, su da verir, başını sıralayır. Değil oğlum başka bir şeye ihtiyacın var mı? Değil yok. Onu da derim ben deyip değil yok baba. Ben geleyebilir miyim? Ben de atabilirim. Ben de atarım. Deyir, yaxşı gəlmin tərkimə. Deyir, yox, gücüm yoxdur. Qaldırır, atın üstünə qoyan kimi, ya Allah, vızıldatlat getdi. Gedəndən sonra Köroğlu deyir ki, ay Həmzə, saxla, yaxın gəlməyəcəm sənə, atı almayacaq səndən. Amma bircə kəlmə sözüm var. Gelib camarda deyəndə, bu atı necə aldın, üstünü demə. Deyirəm ki, Köroğlu yıxdım, zorun atı aldım əlindən. İndi bu mövzuda siz bir şeyi, bir balaca bir parça yazmaq fikrində deyilsiniz. Mesela çok güzel olardı. Var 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 var. Bir bu. İkincisi, Zelmuham Ölüm siz demokratik adamsınız. Son zamanlar bu aşklara kadar koymuşsunuz ki benim şiirimi okumuyor. Şimdi bu aşık yazdı neylesin? Bu şiir el havasıdır. Bu şiir ruhanıdır. Bak bu kadarını ne zaman götüreceğiz? Çok sağ olun. Köroğlu'yla bağlı
Çox şeirlərim var, amma bir balacasını da bilərəm ki, hərə bir cür ömür edir bizim ulu dünyada. Kim onu qocaldır, kim heç düşmür yada. Hər xalqın, hər millətin kişiyə məhəbbəti, nakişiyə nifrəti ilikdədir, qandadır. İllər ötüb keçsə də Koroğlu at belində Həmzə dəyirmandadır. Qaldı, mən qadağan eləmişəm söhbətini, bir xəyyamın bir rubayısını xatırlayıram. Mən nə vaxt dedim şərab içməsin Arif, mən meyxamlara etmişəm haram. Mən gördüm ki, ariflər, aqillər, alimlər, tələbələr, ziyalılar, hamısı Zəlimxanla nəfəs alır, Zəlimxanın şeirlərini oxuyur. Mən bununla qürur hüsnü duyuram. Amma təəssüflər olsun ki, yüzdən İraq televiziya kanallarında, yüzdən İraq çıxışlarda başladılar mənim sözlərimlə bəzi adamlar alver eləməyə, o onu təqqir eləyir, bu bunu ağzına gələn danışır. Onda mən dedim ki, mən qadağan eləyirəm, mənlə oxumayın. Orada məndən oxumayın sözündən əvvəl bir söz işlətmişəm ki, məndən oxuyun. Amma məndən əvvəl Zəlimxanı yetirən kişilər var, onlardan oxuyun. İltimas eylərəm gedən canlardan dost düşmən içində yar oynamasın. Cavan da oynamaq ona xoş gəlir, bizə əksikliyi var oynamasın. Xudam mərdin işini salma müşkülə, əhli dili yetirsən əhli dilə. Bülbülü gülə yaz, gülü bülbülə, qönçənin üstündə xar oynamasın. Ələskərəm gözəllər də əzbərim, dilim qələmimdir, sinəm dəftərim. Zəhmət dillə çəkən yazıq əllərim, insafdım səndən ar oynamasın. Zalim oğlu bunu oxu, dalınla da Zəlimxan oxu da. Ona görə mən deyirəm ki, məndən oxumayın. O mənada demişəm ki, məndən əvvəl mənim dədələrimi oxuyun, sonra məni oxuyun. Bir də məni öz səviyyənizə indirməyin. Fikirləşin ki, oxuyanda kimin şeirini oxuyursunuz? Azər buradadır, bizim böyük sənətkarımızın. Gözəl sənətkar oğludur, xanların oğlu, daşı xanların. Mənim şeirlərim hər dəfə xanlar oxuyanda ölüb dirilirdim. Deyirdim, deməsin, dəlidir huşsuz görəndə. Yersiz qınamasın baxanlar məni. Qalar mı başımda ağlım kəmalım, azdım yandırıb yaxanlar məni. Aşiqin istəyi gözəlin nazı, gətirər hər ömrə baharı yazı. Bilər nə deməkdir aşığın sazı. Duyar selə dönüb axanlar məni. Xalları gülləri alıb canımı, yasaz öldürəcək yaxanlar məni. Qoy məni sənət öldürsün, qoy məni sənətkar öldürsün. Tüşük, primitiv, bayağı səviyyəsiz adamlar mənim sözümü oxumasın. Mən onlara qadağan eləmişəm, aşıqlara, üstadlara yox. İlk növbədə universitetimizə təşrif etdiyiniz üçün həm şəxsim adına, həm universitet rəhbərliyi adına sizə təşəkkürümü bildirirəm. Bir də təbriklərə qoşularaq 60 illik yubileyinizi təbrik edirəm. Mənim belə bir sualım olacaqdı ki, siz bir müddət öncə Space televiziyasında Dastanlardan Gəlmişik adlı bir proqram aparırdınız və mən fikirləşirəm ki, belə proqramlar sizin timsalınızda bizdə milli özünü deyir ki, milli şuurun formalaşmasında böyük bir rolu vardır və bilmək istərdim ki, sizin timsalınızda bu proqramların davamı olacaq mıdır? Təşəkkür edirəm. Mən də təşəkkür edirəm, gözəl sualdır. Amma rəhmətli Kamil müəllim Əli Qurbanovun Ələsgərlə bağlı bir bəndi var. Deyir, elə qurbarını yar aşan olsun. Rəqibin ürəyi yara şan olsun. Nə deyim, hüsnünə yaraşan olsun. Ələsgər qoydum, elə söz qala. İndi mən dönə-dönə sizdən üzr istəyirəm. Dədə Şəmşir də deyir ki, yaranmış bəşərə söymək ayıbdır. Ellər söyən kəsə söyməsən olmaz. Adama yaraşmaz özünü öymək. Yer var ki, özünü öyməsən olmaz. Özünü övmək mənasında yox, həqiqət kimi qəbul eləyin. O verilişi mən aparırdım. Sonra ürəyimdə problemlər yaranandan sonra həkimlər qadağan elədi ki, sən çox həyəcanlı çıxışlar eləyirsən, o ürəyin ziyanınadır, bir də gördün güpultu ilə getdi. Ona görə qadağan elədi həkimlər, ona görə mən o verilişi aparmadım. Amma çox üzr istəyirəm sizdən, yəqin ham mən düz başa düşər. Ver mənə bir Zəlimxan, mən aparım, oturdum orada, həmən verilişi davam elətdirim. Ağız belə gedir, göz belə gedir, söz belə gedir, əl bu tərəfə gedir, mədəniyyət yox, şəxsiyyət yox, səviyyə yox, elm məsuliyyəti yox. Mən hər dəfə istənilən bir görüşə gedəndə deyirəm, qoy cavanlar eşitsin, gələcəyiniz var, bilin. Deyirəm Zəlimxan, bu çıxışdan sonra ya səni asacaqlar, ya da sənə heykəl qoyacaqlar. Bu sənin axırıncı çıxışındır. Və o psixologiyayla millətin qarşısına çıxıram. Və bir də görürəm ki, millət ayaq üstə əl çalır. Yəni, məsuliyyət məsələsi var. Ona görə onu davam elətdirmək çəkdim. Mən hardan alım o adamı ki, həm muğamı yaxşı bilsin, həm sazı ki,
bir tərəfində muğam olsun, bir tərəfində saz bunu aparsın. Amma keçi ki var kasıbın nəyidir prinsipindən, onu yəqin kimsə aparar, yarımçı qoymaz inşallah. Mən hörmətli rektorumuz icazə versə, sualları yekunlaşdıraq, mən bir şeirlə sözümü tamamlayıram. Və bu şeiri də ona görə oxuyuram ki, çox ciddi bir ictimai siyasi yükü mənası var bu şeirin. Bilirsiniz, mən balalarım, xalqımızın baş ucalığı, dil uzunluğu, şərəfimiz, qürurumuz, adı Atatürk ilə qoşa çəkilən ulu öndərimiz Heydər Əliyevin tərcümə halını yedin, yaxşı öyrənin. Görün, o adam nə qədər böyük cismani və mənəvi sağlamlıqla, dəhşətli dərəcədə çalışmaqla, özünə əzab verməklə haralara gəlib çıxıb. Gözünüzün qabağında kimlər ki hakimiyyətdə anekdot danışdı, təpi vurdular dalından düz getdi. Gərək həyatla, cəmiyyətlə, dövlətlə, dövlətçiliklə zarafat eləməyəsən. 2-3 adam öz arasında zarafat eləyə bilər. Amma söhbət millətdən, dövlətdən gedirsə, ciddi olmalısan. Söhbət sənin taleyindən gedirsə, mən qarşıma məqsəd qoymuşam, getməliyəm, o dağı aşmalıyam deyirsənsə, ona səfərbərlik üçün bütün məhrumiyyətləri gözün qabağına almalısan. Mən bir ulu öndərimizin həm də ad günü məqamlarıdır. Sayın rektorum, bir məqamı xatırladıram. Bir gün bizim hörmətli generallarımızdan biri bana zəng elədi, dedi ki, sən Milli Təhlükəsizlik Nazirliyinin 80 ilində çıxış eləyəcəksin. Türkçə nə deyirlər OKKB-yə? MİT. MİT'in 80 illiyində sən çıxış eləyəcəksin. Dedim, la ilahe illallah. Bu MİT hara, şair hara, mən nə çıxış eləyəcəksin? Sonra açdı bunu bana. Tədbirdən sonra açdı. Ulu öndər çağırır, general deyir ki, görüm, kimlər çıxış eləyəcək? Bir-bir baxır, baxır. Deyir ki, onda o zaman Namiq Həsənov idi. Deyir, Namiq müəllim, bu KKB deyilən təşkilat şairlərin anasını mələr qoyub. Hamısını güllələdib. Hamısını qanına qaltan eləyib, Sibirlərdə çürüdüb. Və sonra bu təşkilata mən gəlmişəm. Mən də bu şairləri ölümün ağzından almışam. Yazıçıları, ziyalıları, neçə adamları ölümdən xilas eləmişəm. Və burada niyə bir şair adı yoxdur? Bir də gördüm, deyir, yazdı Zəlimxan Yaqub. Bir də mənə zəng oldu. O 7 oğlu istərəmdə bir yer var, deyir, bala, proletarları nədir? Deyir, proletar sən, deyir, məndən proletar olar. Deyir, mən general deyiləm, hərbadır, mən nətər? Da dedim, məlum oldu məsələ, çıxış eləməliyəm. Mən hərdən başlamalıyəm, öz-özümə sual cavab, birdən Səməd Durğun köməyimə çatdı. 10 addım kənarda yatmır təkə, gəzinir oylağa baş çəkə-çəkə. Gələn qaraltıdır, yoxsa təhlükə. Bir özünə baxır, bir ona ceyran. Nə gözəl yaraşır muğana ceyran. İlə çıxışı belə başladım ki, cənab prezident, min illər boyu, tarixlər boyu, nəinki insanlar, hətta heyvanlar da öz təhlükəsizliyi haqqında fikirləşir. Yoxsa Səməd Durğun deməz ki, gələn qaraltıdır, yoxsa təhlükə. Bir özünə oradan başladım. Lap axırda bir şeirlə tamamladım fikrimi. Neçə il olar? 10 il üzərdə var da. 12. Ha, bəli, düzdür, düzdür. Əlbəttə, indi cavanlardır, bunlar görmüyor, gərək təbiətin qoynuna çıxasın.